Neyniyək? İndi səhər gün, orta axşam hər kəsi tərifləyəkmi? Niyə tərifi haqq eləyəm? Məsəl üçün, niyə bugün indi elə keçək? Allah rəhmət eləsin, ruhu şad olsun. Yəni, hər kəsə nəsib olmaz 21 martda anadan olmağa. Amma Xasay müəllimə Novruz bayramında anadan olma o şərəfi ona verib. Yəni, indi məsəl üçün Xasay müəllimi biz niyə tanımırıq? Niyə biz yaxud da əksik tanıyırıq? Niyə dərsliklərimizdə yoxdur? Niyə mən hardasa, məsələn, mən niyə elə Xasay müəllim kimi insan, niyə mən orta məktəbdə eşitməyim? Niyə ədəbiyyat kitabında görməyim? Niyə məsəl üçün bir dənə, siz şeiri daha yaxşı söyləyirsiniz, mənə şeir söyləmə qabiliyyətim yoxdur. Amma bir kuplet bir şey yazmışam, o qədər xoşuma gəldi ki, Xasay müəllimin Bəxtiyar müəllimə yazmış deyəsən, Bəxtiyar adlı bir şeir şeyi var idi. Öz sözünü dövran yaman sərt dedi. Siz onu əzbərə bilirsiniz, ana? Yadlar iki yurt dedi. Meşəmizi öz içindən qurt yedi. Balı sundu, çinar açdı Bəxtiyar. Gözlərində bu nə yaşdı Bəxtiyar. 88-ci ildə Bəxtiyar Vahabzadə televiziyada çıxış eləyəndə ağladı. O Qərbi Azərbaycandan qaçqınlar ki gəldi, qulaqları kəsilmiş, bədənləri deşilmiş, nə vəziyyətdə, həmin onda ağladı. Və Bəxtiyara müraciətən Xasay müəllim o şeiri yazdı. Özü çox gözəl dost idilər. Dost idilər. İndi o dostluğun yaranması, sizin üzr istəyirəm, həyat yoldaşınızla Bəxtiyar müəllim vasitəsilə tanışlığınız, yəni orada çox belə xoş, romantik hekayələr var. Yəni biz, məsələn, mən sizin səhifənizə girəndə həqiqətən həyat yoldaşınıza qarşı olan o hörmət, o izzət, o məhəbbət, yəni onu heyran qalmamaq mümkün deyil. Yəni bizim əslində xəyallarımızda qurub da bir türlü çata bilmədiyimiz münasibətlərdir. Yəni çünki artıq örnək alacağımız yaşlılar da, böyüklərimiz də qalmayıb ki, yəni ki bu insanın həyat hekayəsinə baxaraq ya da ki gördüyümüzdə o çox bizə məsuliyyətli gəlir. İndi sizi izlədiyimizdə, sizin həyat hekayənizə baxdığımızda Allah rəhmət eləsin, yoldaşınızla olan, ona qarşı olan hörmətimizə baxdığında çox məsuliyyətli gəlir. Biz bu məsuliyyəti idrak edib bunu həyatımıza tətbiq edə bilmərik deyirik. Çünki bu həqiqətən çox, amma bunu yaşayaraq, yəni qarşılıqlı yaşayaraq bunu siz göstərmişsiniz, hələ göstərməyə də davam edirsiniz. Bundan sonra demək olar ki, Rauf bəy, ölümündən sonra onun 19 əsərini buraxdırmışam, özdə seçilmiş əsərləri. Sizin təşəbbüsünüz. Əsərlərini də şeyləmişik. Amma bəstəsini gözləyən mahnılar var, nəğmələr var. Uşaqlara söz hədiyyəsi var. Yəni, onu əsərlərinin, əlyazmalarının 11 böyük qutu, yeşik əlyazmaları qalıb. Onların hamısına Allah mənə ömür versin. Amin. Artıq kompüterdə də yığmışam, həmişə də özüm yığıram, özüm bölürəm. Böyüklərdən də Xasay müəllimi vaxtı ilə saymayan, tanımaq istəməyən, görməzdən gələn adamlara ön sözləri yazdırıram. Onların iki sifətini, Sovet dövrü sifətini və müstəqillik sifətini göstərməklə. Nə hiss eləyirlər görəsən? Bilirsiniz, o qədər gözəl sözlər yazırlar ki. Öyrəşiblər də. Öyrəşiblər də. Öyrəşiblər. Bu bir, ikincisi də övladlarım Xasay müəllimin tərbiyəsini gördülər. Ailə müşavirəsi oldu hər bazar günü. Həmişə hamının səhvlərini üzünə dedik. Bir-birimizi qarşılıqlı tənqid elədik və o uşaqlar da böyük vəzifələrdədir. Və bugün də görürlər ki, Xasay Cahangirovun övladları böyük vəzifələrdədir. Yüksək, mən deyərdim ki, vəzifəli oğulların anasıyam. Həm döyüş veteranıyam, həm döyüş iştirakçısıyam, həm naşirəm.
Xasay müəllimin həm tənqidçisi, həm naşiriyəm, həm yenə deyə korrektoruyam, hər şey demək olar, həm redaktoruyam. Yəni onu yaşadıram. Bax, bugün mən sizə nəyi göstərə bilərəm? Qoy göstərim. Buyurun ana. Hər gün mən, bax, Xasay müəllimin şəklini gördünüz, eləmi? Bəli, bəli. Hə. Amma indi Xasay müəllimin, bax, bu barnerinə baxın. Bax, odur, kölgəsində də mənəm. Mən özümü güclü şair deyib adlandırmıram. Çünki Xasay müəllimdən sonra Xasay müəllimin o iki böyük möhtəşəm əsərlərini oxuyandan sonra filoloq dilçiyəm də 50 ilin belə deyək, müəllimiyəm. İnanın ki, mən ondan sonra çəməni bəzəyən çiçəklər kimi hesab eləyirəm bütün şairləri. 99% şairləri. Tək-tük şair var ki, mən onları şair hesab eləyirəm. Eyni zamanda Xasay Cahangirov da. Belə. Nə deyim? Bizə sıfır nöqtəsinə gəlsək Xasay müəllimlə tanışlığınıza. Çünki keçən il bəhs etdiyinizdə çox gözəl olardı. Bilirsiniz, sizi dinləyirik. Bəxtiyar Vahabzadənin ünvanına Azərbaycan qəzetinə bir məktub göndərdim. Gələn dəfə o məktubu tapıb burada nümayiş elətdirə bilərəm. Bəxtiyar müəllimin öz məktubdur. Demək olar ki, mən ona məktub göndərdim və onun etiraf poemasını başdan ayağa artıq 16 yaşımda əzbər bilirdim. Çox sevdiyim şair idi. Özü də zamanı çox-çox önləyən şairlərdən biri idi. Demək olar ki, telefon nömrəmi də yazmışdım. Zəng oldu və mən onlara getdim. Demək, rəhmətlik həyat yoldaşı idi, mən idim. Sonra Azər İsfəndiyar idi evdə, Gülzar xanım idi evdə. Onda uşaq idilər, mən də cavan idim, uşaq idim. Və mən ora getdim, bir gündəliyimi, 16 gündəliyim var da, 16 yaşımdan yazıram. O gündəlikdən birini də apardım və şeirlər dəftərimi də apardım. Bəxtiyar müəllim şeirə qulaq asanda əlim belə gözünə tutur, üzünə. Qulaq asır diqqətlə də. Şeirlərimə qulaq asdı və mənə dedi ki, qızım, sən şöhrət tapacaqsın, amma yataqlardan yataqlara, otaqlardan otaqlara keçə-keçə. Sənə məsləhət görmürəm. Ümumiyyətlə Bakını unut. Get Sumqayıtda, bilir də, Sumqayıtdan məktub yazmışdı bunu. Mənim dostum var, Xasay Cahangirov. Get onun yanına, şeirləri o dərc eləyəcək, o baxacaq, o deyəcək. Çünki o elə bir adamdır ki, nə bilim, tərif deməyəcək çöhrənə. Səni görüşə çağırmayacaq. Çox namuslu bir insandır, jurnalistdir, özü də gözəl şairdir. Sumqayıtdan gələn səslər ədəbi məclisinin də üzvüdür, rəhbəridir. Xasay müəllimin yanına gəldim.